Məzurə, müğənnilərdən kimlərlə dostluq eləyirsən? Ən yaxın dostların belə münasibət qurduğun? Ha? Məzurə. Küsüb, Mənzurə küsüb. Niyə kim nə elədiniz ona? Nə oldu? Mənzurə küsüb. Deyirsən oxu. Mənə deyirsən oxu. Nə küsdürürsən ay Yəşət müəllim? Küsürmə. Deyir, tələsirəm deyir. Getməlidir ona görə. Gəl icazə verək keçsin. Hara getmək istəyir? Toya. Toya getmək istəyir. Qoy keçsin. Mənzurə ona görə küsmüsən? Ha? Buraxacağım, gəlir bir. Yaxşı, sualmalarıma cavab ver, sonra buraxacağım. Müğənnilərlə, kimlərlə? Hamıyla, mən yəni ki, tıxsız bağlamam. Evə gəlib gedən? Yox, evimə... Hər adam gəlir. Yox, heç. Rəfiqəlik elədiyin kimdir? Bir dənə söz deyəcəm. Evimə zarurdan başqa heç kim gəlib getmir.